Yaxşı oxumadığıma görə orta məktəbdən çıxmışam. Bu peşəni sevdiyimə görə davam eləmək istəyirəm. Dostlarım mənə məsləhət gördü ki, belə bir kurs var. Gedib bu kursa yazılaq. Getdim məşğulluq kursuna yazıldım. Başladım oxumağa. Bu kurs bizim işimizin professional tərəflərini öyrətdi. 3 aydan sonra bizi sertifikatla təmin edirlər. Kursdan sonra müəllimə belə bir təklif yaratdılar ki, əlavə 40 gün oxusanız və sizi avadanlıqlarla təmin edəcəyik. Yaxın bir zamanda yenə o kursa yazılacağım, əlavə 40 gün oxumağı davam edəcəm, yeni avadanlıqlarımı alacağım, yeni iş yerimi açacağım. Təhsil çox önəmlidir. Əgər bir insan ki təhsili yoxdursa, bir sənət sahibi olmalıdır.